Salam əziz və dəyərli izləyicilərimiz. Yeni bir evimiz çıxıb satışa, şəxsi tikilidir, özləri üçün tikilmiş bir evdir. Demək, Zabrat 1-də Mübariz İbrahimov adına küçədə, asfalt küçədə 118 A və B marşrutuna yaxındır. 2 sot torpaqda paket kupçe ilə şəxsi tikili ev. Demək, evin hər kvadrat metrəsi, hər etajın 130-dur çöldən çölə. Demək, daxil olduq koridor. Bura. Şəxsi öz üçün tikilmiş ev olduğu üçün keyfiyyətli materiallardan istifadə olunub. Bura kombi üçün nəzərdə tutulub. Yer istipoldur. Hər etaj arası monolitdir. Görürsüz. Keçirik. Burada bir sanuzelimiz, işıq, qaz, su var. Burada vanna otağı. Burada böyük bir zal var. Sadəcə aboy qalıb, evin işlərindən aboyları qalıb. Patolog filan hamısı vurulub. Qalxırıq ikinci mərtəbəyə. Yer parketdir. Baxın, ikinci mərtəbədə. Burada bir otaq. Gördüyünüz kimi burada bir otaq. İki otaq. Bu hamamı. Bu da ayaq yolu. Və koridordan sonra bir otaq da buradadır. Bu da sonuncu otağımız, qonaq otağımız. Baxın. 4 otaqdan ibarətdir. Görürsünüz, burada balkonumuz da var. Görürsünüz, balkon da var. Qiyməti 145 min manatdan satışa çıxıb. Real maraqlananlar 055 330 44 77 nömrəmizlə əlaqə saxlaya bilərlər.